Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanda iyulun 16-sına gözlənilən hava şəraiti açıqlanıb. İyulun 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz olacaq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mülayim şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 22-26 dərəcə isti, gündüz 34-39 dərəcə isti. Bakıda gecə 24-26 dərəcə isti, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 755 mm civə sütununa enəcək, nisbi rütubət 55-60% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-27 dərəcə isti, gündüz 37-40 dərəcə isti, bəzi yerlərdə 42-43 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə isti, gündüz 27-32 dərəcə isti olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.